Sumqayıtda zavod yanıb. Nazir müavini əraziyə gedib. Bu barədə Muğan TV-yə Fövqəladə Hallar Nazirliyinə məlumat verilib. Etilin politilin zavodunda baş vermiş yangınla mübarizə tədbirləri davam etdirilir. Bu barədə Muğan TV-yə Fövqəladə Hallar Nazirliyindən xəbər verilir. Hazırda Fövqəladə Hallar Nazirliyinin müavini general-leytinant Etibar Mirzəyev, Dövlət Yangınla Mühafizə Xidmətinin rəisi Daxili Xidmət general-mayoru Hikmət Abbasov və Nazirliyin baş hərbi eksperti polkovnik Fərhad Səmədov hadisə yerindədir. Fövqəladə Hallar Nazirliyi Dövlət Yangınla Mühafizə Xidmətinin qüvvələri tərəfindən etilin politilin zavodunun ərazisində yerləşən yanacaq çənində baş vermiş yangınla mübarizə tədbirləri davam etdirilir. Yangın söndürənlər hazırda xüsusi təyinatlı texnikaların tətbiqi ilə yanan çənin söndürülməsi, həmçinin ətrafdakı digər çənlərin soydulması ilə alovun onlara keçməsinin qarşısının alınması istiqamətində tədbirləri davam etdirirlər. Sumqayıtda zavodda baş verən yangının yayılmasının qarşısının alınması tədbirləri davam etdirilir. Bildirilib ki, Sumqayıt şəhərində yerləşən etilen politilin zavodunda yangının baş verməsi barədə Fövqəladə Hallar Nazirliyinin 112 Qaynar telefon xəttində daxil olmuş məlumat əsasında Fövqəladə Hallar Nazirliyinin Dövlət Yangından Mühafizə Xidmətinin qüvvələri dərhal hadisə yerinə cəlb olunub. Hazırda yangının yayılmasının qarşısının alınması və məhdudlaşdırılması istiqamətində zəruri və təxirə alınmaz tədbirlər davam etdirilir.